Bu yaz aylarında ağacların çiçək açması, tozlanmanın başlanması və havada uçan o toz hissəcikləri ilə əlaqədar allergi xəstəliklər kəskinləşir. Yaz allergiyasının bir çox əlaməti koronavirus infeksiyasının simptomları ilə oxşardır. Bəs allergiyadan əziyyət çəkən şəxslər bu əlamətləri necə ayırd edə bilər? Hardan bilməlidirlər ki, bunlar COVID-19-a yoluxub, yoxsa sadəcə olaraq allergiyanın o simptomlarıdır? Süjeti izləyək, mütəxəssislərin tövsiyələri var. Həm yaz aylarının allergi xəstəlikləri, həm də koronavirusun əlamətləri oxşar olduğu üçün allergiyadan əziyyət çəkənlər indi bunu ayırd etməkdə çətinlik çəkir. Nəzərə alsaq ki, hər iki xəstəlikdə öskürək var, bu kimi hallar insanlarda çaşqınlığa səbəb olur. Allergik rinitli hastalarda heç bir zaman öksürüyə solunum sıkıntısı eşlik etməz, bu hastalarda ateş olmaz. Ayrıca koku hassasiyeti artmıştır. Alerjik rinitli hastalarda burun akıntısı, hapşırık ve hışıltılı bir durum söz konusudur. COVID-19 hastalarında ise tam tersine daha şiddetli öksürük vardır. Öksürük solunum sıkıntısıyla birliktedir. Ateş vardır. Diğer COVID'e bağlı bulgular vardır. Bu anlamda o öksürüğün hassasiyeti daha artmıştır. Allergiyası olanlar PCR testi verdiklərində koronavirusa yoluxmadıqları halda nəticənin pozitiv olduğunu deyənlər də var. Həkimlər isə bu kimi fikirlərin əsassız olduğunu deyirlər. Laborator olaraq, məsələn, deyirsiniz ki, gedirlər COVID testi, PCR testidir, pozitiv çıxır. Bu, heç bir zaman, heç bir allergiyaya bağlı PCR testi pozitiv çıxa bilməz. Əgər PCR testi pozitiv çıxırsa, bu xəstənin vücudunda koronavirus mevcuddur ki, bu testin pozitiv çıxmasına səbəb olur. Yəni, mütləq olaraq, yəni, mənim allergiyaya bağlı pozitiv çıxdı, bu yanlış bir düşüncədir. Mütəxəssislər hesab edir ki, allergi xəstəliyi olanlar da digərləri kimi həkim müayinəsindən sonra COVID-19 əleyhinə peyvənd vurdura bilərlər. Şəlalə Ağaşirinova, Mirəsul Cəfərov, ATV Xəbər.